Əməkdar artist Firuzə İbadova duet ortağı əməkdar artist Cavanşir Məmmədovun ölümündən sonra səhnəni tərk etməsi haqqında yayılan xəbərlərə münasibət bildirib. Sənətçi sosial şəbəkədə paylaşım edərək xəbərin təhrif olunduğunu bildirib. Firuzə İbadova Cavanşir Məmmədov üçün səhnəyə əlvida dedi. Haqqda xəbər doğru deyil. Mən Cavanşir Məmmədovdan sonra səhnəni heç kimlə paylaşa bilmərəm. Mən duet oxumağa əlvida demişəm. Səhnəyə deyil. Mən sənətimi, səhnəni sevirəm və heç vaxt tərk edə bilmərəm. Əksinə, onun ruhu şad olsun deyə nəğmələrimizi yaşadacam. Çox xahiş edirəm, yanlış məlumat paylaşmayın. Həyatımda iki insan var ki, onları heç zaman bağışlamayacam. 2 il əvvəl ağır xəstələnmişdim. Bununla bağlı çox doğma olan bir insana ağız açdım və maddi köməkliyi istədim. Mənə 5000 manat lazım idi. Zaman gələcək, onun adını açıqlayacam. Vermədi. Sonra eşitdim haqqımda deyib ki, tülkülü edil ki, məndən pul alsın. Bu sözləri müğənni Bahar Lətif qızı qatıldığı teleproqramda səsləndirib. Beh almışdım, amma xəstələndiyim üçün gedə bilmirdim. Toy Qazaxıstandaydı. Toy sahibinə vəziyyəti izah etdim. Toy sahibi dedi ki, sənin toya gəlib bir mahnını fonoqramla oxumağın yetərlidir. Yetər ki, gəl. O pul istədiyim insana etibarım var idi ki, o dünyada da onu bağışlamayacam. Mənim çəkdiyimi Allah ona 5 qatına çəkdirsin, çünki o qədər məni yandırdı. Bundan sonra ona bir içim su istəsə vermərəm. Çətin məqamda o etibar etdiyim insan yarıda qoydu deyə o bildirib.